Salam, sabahınız xeyir. Qanundan kənar qalanların əməllərindən sizi mən Hürü Əliyeva operativ hissədə tanış edəcəm. Əvvəlcə anonslara nəzər salaq. 17 yaşlı oğlan naməlum şəxslər tərəfindən bıçaqlandı. Avtomobilin 4 təkərini uğurlayan şəxs saxlanıldı. Axtarışda olan narkotik alverçisi saxlanıldı. Bakıda evdən meyit tapıldı. Abşeron rayonunda bıçaqlanma hadisəsi baş verib, hadisə Mehdabad qəsəbəsində qeydə alınıb. 17 yaşlı Nurlan Şahinoğlu Abdullayev naməlum şəxs tərəfindən bıçaqlanıb. O ağır vəziyyətdə bir saylı şəhər xəstəxanasına yerləşdirilib. Hazırda faktla bağlı araşdırma aparılır. Sabunçu rayon polis idarəsi əməkdaşları tərəfindən həyata keçirilən əməliyyat axtarış tədbirləri nəticəsində narkotik vasitələrin qanunsuz dövriyyəsi ilə məşğul olmaqda şübhəli bilinən, təqsirləndirilən şəxs qismində cəlb edilməklə barəsində axtarış elan edilən Maşdağa qəsəbə sakini Cavidan Babayev saxlanılıb. Sabunçu rayon polis idarəsinin 14-cü polis bölməsi əməkdaşlarının cari il noyabr ayının 12-sində Maşdağa qəsəbəsində Cavidan Babayevə məxsus evdə keçirdikləri əməliyyat zamanı onun həyatyanı sayəsində yerləşən istixanadan 316 ədəd, ümumi çəkisi 12 kilogram 710 qram olan narkotik tərkibli əkib becərilməsi qadğan olunan çətənə bitkisi aşkar olunub. Həmçinin Cavidan Babayevin evinə baxış keçirilən zaman bir ədəd sənədsiz ov tüfəngi, 7 ədəd patron və ümumi çəkisi 30 qramdan artıq olan qurudulmuş marixuana da müəyyən edilərə polislər tərəfindən götürülüb. Həmin vaxt ev sahibi Cavidan Babayev polis əməkdaşlarından qaçaraq bir müddət gizlənsə də sonuncu əməliyyat zamanı o saxlanılaraq istintaqa təqdim edilib. Həyətdə öz yaşadığım həyətdə 316 qan çətənə yoluxmuşdu. Polis əməkdaşlar gəlib, bax, tüvəkdə girəndə mən qaçmışdım. 316-dan bağa çıxıb həyətdə. Sonra bir dənə silah çıxıb, 7 dənə güdəsi çıxıb. Mən öz yayını qaçdım. Qaçandan sonra 2 ay qaçdım, gizləndim. 2 ay yaxın qaçdım, gizləndim. Polis əməkdaşlar yoxladılar mənim. Narkotik vasitədir, silahdır, güllələrdir, həyətdə olan çətənək yollardır. Hamısı mənimdir. Tutulan zaman Cavidan Babayev əlavə olaraq yaşadığı evin müxtəlif yerlərində gizlətdiyi kibrit qutularında qablaşdırdığı ümumi çəkisi 160 qramdan artıq olan qurudulmuş marixuananı da polis əməkdaşlarına təhvil verib. Saxlanılan şəxs ifadəsində narkotik vasitələri həm şəxsi istifadəsi, həm də satmaq məqsədi ilə əkdiyini etiraf edib. Sonra dünənlər çıxan 200 qrama yaxın dedi. Marixuana qurudulmuş marixuana mənimdir, özüm əkmişəm, əkmişəm. 3 ay bundan bağlı əkmişdim. Məqsədindir ki, həm çəkmək üçün, həm satmək üçün. Faktla bağlı saxlanılan şəxs barəsində Sabunçu rayon polis idarəsinin istintaq şöbəsində cinayət məcəlləsinin müvafiq maddəsi ilə cinayət işi başlanılıb, araşdırmalar davam etdirilir. Xətai rayonunda oğurluq hadisəsi qeydə alınıb. Paytaxt sakini Bayramovun avtomobilinin 4 təkəri oğurlanıb. O, bu barədə dərhal polisə məlumat verib. Oğurluqda şübhəli bilinən Bakı şəhər sakini İsmayılov saxlanılıb. Məlum olub ki, təqsirləndirilən şəxs əvvəllər də məhkumluq həyatı yaşayıb. Bakıda evdən kişi meyidi tapılıb. Nərmanov rayonunda bir nəfər bağlı qapı arxasında köməksiz vəziyyətdə qalıb. Hadisə yerinə cəlb olunan Fövqəladə Hallar Nazirliyinin xüsusi riskli xilasetmə xidmətinin müvafiq xilasetmə qüvvələri mənzilin giriş qapısını açıb və orada aşkarlanan 83 yaşlı Yusuf Hümbətoğlu Musayevin meydini aidiyyatı üzrə təhvil veriblər. Və sonda gördüyünüz kimi heç bir cinayət cəzasız qalmır. Odur ki, cinayətdən və cinayətkarlardan uzaq durun. Operativ hissə verilişinin isə 20:55 buraxılışını izləməyi unutmayın. Sağ olun, salamat qalın.